Bakı Gəmi Qayırma Zavodu Qazaxıstan şirkəti üçün 2 gəmi inşa edəcək. Bununla bağlı Askom Holding şirkətlərindən olan Bakı Gəmi Qayırma Zavodu MMC ilə Qazaxıstanın Samruk Kazına ASC-nin tərkibinə daxil olan KTZ Express Shipping şirkəti arasında gəmi qayırma sahəsində əməkdaşlığa dair müqavilə imzalanıb. Gəmilərin hər biri 1600 kilovat gücündə olan 2 əsas mühərriklə təchiz ediləcək və təxminən 11 düyün sürətlə hərəkət edə biləcək. Vurğulanıb ki, hazırda sifarişlərə əsasən ümumilikdə 17 gəminin tikintisi üzrə müqavilələr mövcuddur. Onlardan 11-nin inşası paralel şəkildə davam edir. 6 gəmi isə layihələndirmə mərhələsindədir. Həmin layihələr arasında 4 ədəd quru yük konteyner gəmisi beynəlxalq sifariş əsasında inşa olunur. Bu bizim son bir il ərzində ikinci beynəlxalq tenderdə qalib olmamızdır və eyni zamanda 4-cü gəminin tikintisi olacaqdır. Həmin bu gəmilər əsasən quru yük konteyner gəmiləridir və uzunluğu təxminən 140 metr 97 sant, eni 16-90. Yük daşıma gücü təxminən dənizdə 537 TU, çayda isə 433 TU təşkil edəcəkdir. Belə müqavilənin, beynəlxalq müqavilənin imzalanması Azərbaycanın ümumilikdə qlobal dünyada mövqeyinin güclənməsi və əlbəttə ki, Bakı Gəmi Qayırma Zavodunun modern texnologiyalar əsasında gəmi qayırma və gəmi inşası sahəsində beynəlxalq səviyyədə qəbulunun bir təsdiqidir.